Yeni tədris ilinin ilk həftəsi ənənəvi olaraq birləşmə və hərbi istilərdə müxtəlif dərəcəli döyüşə hazır olma vəziyyətinə gətirilmə zamanı, şəxsiyyət tərəfindən vəzifələrin öyrənilməsi, bölmələrin tapşırıqlarının dəyərləndirilməsi və müxtəlif variantlar üzrə məşq etdirilməsi ilə başlayıb. Naxçıvan qarın zonunda qoşunların və qərargahların birgə fəaliyyətinin əlaqələndirilməsi məqsədi ilə yaradılmış koordinasiya qrupu, xəbərdar etmə və məlumat mübadiləsində çevikliyin təmin edilməsi, daxil olmuş əməliyyat məlumatlarının qəbulu, təhlili, operativ analiz və hər bir regional üzərinə yerinə yetirilən fəaliyyətlərin alqoritminin müzakirəsi və təkmilləşdirilməsi məqsədi ilə qoşunlar də olub. Birləşmə və hissələrin fəaliyyətinə nəzarət edən koordinasiya qrupu mövcud problemləri qeyd edib, onların qısa müddətə aradan qaldırılması üçün birləşmə və hərbi hissə komandirləri ilə tapşırıqlar yerindəcə də dəqiqləşdirilib. Garnizonun döyüş hesabatına uyğun olaraq qoşunların xəbərdar edilməsi, heyecan siqnalı ilə qaldırılması, cəmləşmə rayonlarına çıxarılması, gizli idarə olunması və qəfil ortaya çıxan tapşırıqların icrası üzrə məşqlər və təlimlər müxtəlif səviyyələrdə növbəti bir neçə gündə də davam edəcək.